Salam, hörmətli izləyicilər. Mən Salman Əsriliyəm. Bu gün sizlərə vurğu mövzusu haqqında danışacağam. Hansı ki, bu mövzudan Azərbaycan dilçiliyinin fonetika bölməsində bəhs olunur. Sözlərin düzgün tələffüsü vurğudan asılıdır. Vurğu bir çox ədəbiyatlarda fərqli növlərə ayrılır, ancaq orta məktəb dərsliklərində vurğunun əsasən 3 növü göstərilir: heca vurğusu, mantiqi vurğusu, həcanlı vurğusu. Vurğunun bu növlərindən əsasən tapılmasında problem yaşanan heca vurğusudur. Ona görə mən mantiqi vurğu və hərcanlı vurğu barədə qısa məlumat verib, sonra heca vurğusu haqqında danışacağam. Mantiqi vurğu cümlələrdəki sözlərin birinin digəninə nisbətən daha güvətli deyilməsidir. Bu əsasən mantiqi vurğulu sözlər felin yanında olur. Felin yanında işlənir. Həyazanlı vurğu nədir? Cümlədəki sözlərin və axt ifadənin birinin digərinə nisbətən qeyri-adi formada, daha emosional şəkildə deyilməsidir. Keçən indi əsas heca vurğusu haqqında. Heca vurğusu sözdəki hecaların birinin digərinə nisbətən daha güclü deyilməsidir. Daha güclü deyilən heca vurğulu heca sayılır. İndi bununla bağlı nümunələr yazıb üzərində baxaq. Nümunələrə keçməmişdən əvvəl onu qeyd eləyim ki, indi yazağım nümunələr sadəcə vurğunun tapılması ilə bağlı olacaq. Daha sonra isə sizlərlə ümumiyyətlə vurğu qəbul etməyən şəkilçilər, bəzi şərtlər daxilində vurğu qəbul etməyən şəkilçilər və bəzi qaydaları paylaşacağam. İndi isə iki hecalı bir söz götürək və həmin sözdə vurğunun yerini müəyyən edək. Tutaq ki, elə kitab sözünü götürək. Kitab. Bu sözdə vurğunun yerini müəyyən eləmək üçün birinci hecadan başlayaraq hər bir hecaya vurğunu salırıq və vurğunu saldığımız hecanı güvətli formada deyib tələffüz edirik. Əgər bu tələffüz zamanı sözdəki məna pozulmasa, deməli vurğunu düz seçmişik. Vurğu düzgün hecadadır. Yox əgər sözün mənası pozularsa tələffüz zamanı, deməli vurğunun yerini düz müəyyən eləməmişik. İndi məsələn, kitab sözündə vurğunu birinci hecaya salaq ki hecasına vurğunu salırıq və həmin vurğu saldığımız hecanı güvətli formada deyərək sözü tələffüz edirik. Məsələn, kiyə saldığı vurğunu indi kiyni güvətli şəkildə tələffüz eləyək. Ki tap. Və baxırıq ki, tələffüsü düzgün alınmır. Ki tap formasında deyilmir bu söz. Deməli, vurğu birinci hecada ola bilməz və bu ardıcılıqla davam edirik. Söz ikiyecəli sözdür, ikinci hecadə olacaq vurğu deməkdir. Sadəcə indi ikinci hecada deyək. Kitab. Kitab. Baxırıq ki, burada ikinci hecanı nə qədər güvətli desək də, sözün mənası pozulmur, olduğu kimi qalır. Deməli, ilə, vurğu ikinci hecadə olacaq. İkiyecəli sözdə vurğunun tapılması qaydasına baxdıq. Eyni ilə bu qayda üçyecəli, dördyecəli, beş, altı və s. kimi hecalı olan sözlərdə də tətbiq olunacaq taxı götürək bir dənə içəcəli söz e, təcrübə sözü təz rübə bu sözdə vurğunun yerini müəyyənləşdirək yenə ilk hecədən başlayaraq bir-bir hecaları güclü şəkildə deyirik və hansı hecada heca güvətli şəkildə deyildikdə məna pozulursa yoxdusa deməli həmin heca vurğulu hecadır. İndi başlayırıq birinci hecaya salaq vurğunu. Təcrübə saldıq və baxırıq. Təc e, hecasına saldıq vurğunu. Təcrübə bu şəkildə deyiləcək və biz normal həyatımızda bunu bu formada işlətmirik sözü. Deməli bu ola bilməz. Rü hecasının üzərinə salaq təcrübə güvətli dedikdə təcrübə olur və buna da baxırıq yenə. Yəni bu formada işlətmirik biz. Mənası düzgün deyil. Sonluğa baxırıq, son hecəyə, üçüncü hecəyə salırıq. Təcrübə təcrübə və baxırıq ki, b-ni, yəni son hecanı güvətli desək də, nə qədər güvətli desək də, sözün mənası dəyişmir. Yəni bizim gündəlik həyatımızda işlətdiyimiz təcrübə sonda həmişə vurğunu biz salırıq əbə hecasın üzərinə. Deməli elə düzgün vurğu olacaq 3-cü hecada, yəni sonuncu hecada. Bu da 3 hecalı sözlərlə bağlı vurğun tapılması. E, dediyim qaydalar 4, 5 və s. hecalı olan sözlərdə də eyni nə bunu tətbiq etməyə olar. Amma yalnız e, bu kifayət eləmir. İndi mənim paylaşacağam qaydalarda vurğu qəbul etməyə şəkilçilərlə ara vurğu qəbul etməyən hissəciklərlə və bir sıra qaydalarla tanış olacağıq. Keçən qeydlərimizə baxmağa. Deməli, Azərbaycan dilində sözlərdə vurğun əsas mövqeyis son heca olur. Dilimizdəki sözlərin əksəriyyətində vurğunun düşdüyü yer son hecadır. Buna misal olaraq qırıq, dayaq, idiq, indirin və s. kimi sözləri göstərmişəm, amma təbii ki, bu qaydanın da istisnaları vardır. Dünən, sanki, bayaq, ancaq, niyə, necə və s. kimi milli mənşəli sözlərdə vurğu birinci heca üzərinə düşəcək. Həmçinin m, p, r, s, -s samitlərinin vasitəsi ilə əmələ gələn soxaltma dərəcəsində olan sifətlərdə də vurğu ilk hecanın üzərinə düşür. Misallar yazmışam: göm-göy, sapsarı, yam-yaşıl, qıv-qırmızı və s. tipli soxaltma dərəcəsində olan sözlər də vurğunu 1-ci hecada da. E, saxlayır. Sonra digər qeydimizə baxaq. Vurğu qəbul etməyən şəkilçilər. Mən bu başlıq altında ümumiyyətlə vurğu qəbul etməyən şəkilçiləri və bəzi şərtlər daxilində vurğu qəbul etməyən şəkilçiləri qeyd etmişəm. Şəkilçilərə baxaq. Mankarlıq şəkilçisi. Mankarlıq şəkilçisi fellərə qoşularaq inkarlıq anlaşıb bildirdidə vurğunu özlərinə götürmür. Özündən əvvəlki hecaların üzərinə atır vurğunu. Amma yalnız bunun da bir istisnası var ki, mankarlıq şəkilçisi qəriqəti gələcək zaman şəkilçisi ilə, yəni ar ilə birləşdiyi zaman eyni hecanın içindədir. Və həmin bir hecanın içərisində olduğuna görə vurğunu götürür üzərinə. O da ar şəkilsinin, yəni qəriqəti gələcək zaman şəkilçisinin vurğusu olduğu üçün mankarlıq -mə şəkilçisi məcburi sürətdə bir hecanın içərisində həmin vurğunu götürür. Amma digər hallarda inkarlıq şəkilçisi vurğu qəbul etmir. Sonra baxırıq dil şəkilçisi gəl şəkilçisi ümumiyyətlə vurğu qəbul etməyən şəkilçilər sırasındadır. Casına heç bir zaman vurğu qəbul etmir. Dil isim düzəldən şəkilçisidir, casından zərf düzəldən şəkilçisi bunlar vurğu qəbul etmir. Sonra baxırıq caya. Ca e, mötərizədə qeyd eləmişəm ki, dil bildirən sözlərə qoşulduqda qoşma kimi işləndikdə evə modal sözlərdə e, məncə, səncə, zənnimcə tipi sözlərə artırıldıqda da vurğunu qəbul etmir. Dil bildirən sözlər hansılar ola bilər? Ki, məsələn, türkçə, rusca, almanca və s. hər kimi dil bildirən sözlərə qoşulduqca vurğunu özlərinə götürməyəcək. Özündən əvvəlki əzaların üzərinə atacaq. Qoşma kimi işləndikdə, olsun birgəlik olsun e, müqayisə bənzətmə anlayışı bildirdiyində yenə də vurğunu özündən əvvəlki əzaların üzərinə atacaq. Bə qeyd elədiyim ki, modal sözlərdə də, yəni məndə, sənzə, zəndincə kimi modal sözlərdə də ca e, şəkilçisi vurğunu özlərinə götürmür. Sonra baxırıq madan şəkilçisə. Fəelli bağlamanın madan şəkilçisi vurğunu heç bir zaman üzərinə götürmür. Ov, ova, ev və eva musvaladatı vurğuları üzərinə götürmürlər, yəni əvvəlcə yazılar ötürülür. Laüstüki zərf düzəldən şəkilçisi. La zərf düzəldən şəkilçisi Olduğu halda, tutaq ki, e, məharətlə, cəsarətlə, vəsarı kimi sözlərdə la şəkilçisi vurğunu özlərinə götürmür. Özündən əvvəlki yəcaların üzərinə atır. Amma fel düzəldən şəkilçisi olsa, götürə bilər təbii ki, vurğunu özlərinə. Tutaq ki, irəliləmək. Sonra baxırıq insti 4 şəkilçisi. Insti 4 şəkilçisi həm şəkilinin ikinci şəxs cəmi kimi işləndiyi də vurğu qəbul etmir bu mötərizədə qeyd eləmişəm. Yəni, e, tutaq ki, siz gəlin, misal çəkim. Siz gəlin. Burada vurğu birinci hecanın üzərinə düşür "gəlin" sözündə. Yəni əmr şəklində ikinci şəxsin cəminin şəkilçisi kimi işləndikdə, in şəkilçisi vurğunu özünə götürmür, əvvəlki hecaların üzərinə atır. Sonra ən zəif düzəldən şəkilçisi. Qəsdən, xaricən, e, daxilən Vəsarə kimi sözlərə misal çəkmək olar ki, bu ən şəkilçisi vurğunu götürür əvvəlki izələrin üzərinə. Heç bir zaman vurğu qəbul etmir bu şəkilçisi. Sonra baxırıq e, dək və can şəkilçiləşmiş qoşmaları. E, bura artırma olar tək qoşmasında artırma olar. Tək qoşması da vurğu qəbul etmir. Həmin dək, can qoşmaları sözlərə birləşəndə, yəni qoşma kimi də şəkilçiləşmiş formada. Sözlərə artırıldıqda vurğu qəbul etmir vuruğunu özündən əvvəlki cəmlərin üzərinə ötrürlər. İsmin şəxs xəbərliyi şəkilçiləri. İsmin şəxs şəkilçilərinin heç birisi vuruğu qəbul etmir. dır şəkilçisi də təbii ki, vuruğu qəbul etmir. dır, dur, dür şəkilsin bəzi vaxtlarda qarışdırırlar ki, necə ardilləyək ki, dır nə zaman vuruğu qəbul edir, nə zaman vuruğu qəbul etmir. Dır qrammatik şəkilçi olduqda Yəni xəbərli şəkildə olduqda vurğu qəbul etməyəcək. Amma ki leksik şəkildə olduqda feldən fel fiil düzəltdikdə vurğunu qəbul edəcək. Vurğunu özlərinə götürə bilər. Məsələn, yazdır, yazdırmaq feili. Yazmaqdan yazdırmaq feili yaranıb və vurğu dırın üzərinə düşür. Yazdır. Nə et? Deməli baxırıq. Dır leksik şəkildə olduqda vurğunu götürdüyü üzərinə. Amma qrammatik şəkildə olduqda buruğunu üzərinə götürməyəcək. Bunu ayrıca qeyd etdim ki, dırda çox vaxt çaşqınlıq yaranır. Sonra baxırıqlar e, üstə ki, yəni cəm şəkilçisi. E, Mətərəzə daxilində qeyd etmişəm. Feillərdə şəxs sonluğu rolunda çıxış edən zaman, nəqli keçmiş, indiki və gələcək zamanda olan feillərə qoşulduqda vurğu qəbul etmir. Bəli, bu hallarda şəxs sonluğu olan da, məsələn, gələsidirlər, gəlməlidirlər, gəlirlər, zamanları artıraq, e, gəlmişlər gələcəklər və sairə kimi sözlərdə lar şəkilçisi, yəni bu tiplə sözlərə qoşulduqda vurğu qəbul etməyəcək. Amma digər əmr şəkilinə, sonra şərt şəkilinə və ya xod şüudi keçmiş zamanda olan felə qoşulduqda lar şəkilçisi vurğunu özünə götürür. Digər qeydimizə baxaq. Arkan, araq, dıqca və dınca. Feli bağlama şəkilçilərinin ikinci əzası vurğu qəbul etmir. Bəli. Bu hecalarda vurğu birinci heca üzərinə düşür. E, bu şəkilçilərdə daha doğrusu vurğu birinci heca üzərinə düşür. İkinci heca heç bir zaman vurğu qəbul etmir. İlə qoşmasının şəkilçiləşmiş forması isimlərə və isimləşmiş nitq hissələrinə qoşularaq birgəlik və vasitə mənası bildirdiksə vurğu qəbul etmir. E, bəli, ilə qoşması birgəlik anlaşı bildirdiyində isimlərə, isimləşmiş nitq hissələrinə qoşulduqda vuruğu qəbul etmir. Ümumiylə ilə e, bağlayıcı kimi də la formasında işlənildiyi də vuruğunu öz üzərinə götürmür, vuruğu qəbul etmir. Sonra idi, imiş, isə hissəciklərinin qısaldılmış formaları, yəni di, miş, sə. Feillərə və adlara qoşularkən vuruğu qəbul etmir. Qeydlərimiz, şəkilçilərlə bağlı qeydlərimiz bunlardır. Sonra hissəciklərlə bağlı qeydlərimizə baxaq sonu at, ət və ji istəticiləri ilə bitən sözlərdə vurğu həmin istəticilərin üzərinə düşür. Bəli, məsələn, e, misal çəkək. bərayət, qənaət, kirayət, ədavət, ədalət və sairə tipli sonu at və ət istəticiləri ilə bitən sözlərdə vurğu həmin istəciyərin üzərinə düşəcək. Və sonu ji istəci ilə bitən sözlərə misal çəkək. enerji, bioloji, ideoloji, morfoloji və sairə tipli sözlərdə də vurğu yenə ji istəciyinin üzerinə düşəcək. Sonra ikinci qeydimizə baxaq. Sonu logiya hissəciyi ilə bitən sözlərdə vurğu lo hecasının üzərinə düşür. Bəli, bu bütün sonu logiya ilə bitən sözlərə aidddir. Məsələn, analogiya, leksikologiya, morfolojiya, biologiya vəsairdə tipli sonluğu logiya hissəciyi ilə bitən bütün sözlərdə vurğu lo hecasının üzərinə düşəcək. Sonuncu qaydımıza baxaq. Uzanma olan heca vurğu qəbul etmir. Bəli. Əksər hallarda, yəni 90% hallarda uzanma olan heca vurğunu götürmür. Amma bunun istisnası var. Həmin o istisnalara daxildir. Bəli, yəni sonra, lakin, bəzi daim, tayma, bəzə kimi sözlərdə uzanma olan heca ilə vurğu üst-üstə düşür. Yəni bu sözlərdə isnalıq təkliləyərək uzanma olan heca ilə vurğu üst üstə düşür. Digər hallarda uzanma olan heca vurğunu özündən əksər hallarda sonrakı hecanın üzərinə ötürür. E, Məsəl üçün götürürük nümunə sözü. Nümunə sözündə uzanma ikinci hecadadır, nümunə. Amma vurğunu özündən avtomatik sonrakı hecanın üzərinə ötürdü. Yəni sonuncu nə hecasının üzərinə ötürdü və yaxud biruzə sözündə. Orda e, ru hecəsi uzandı, zə vurğulu oldu. Uzanma olan heca vurğunu ötürdü sonrakı hecəyə. Beləliklə bu qaydanın da izahı yekunlaşdı. İndi bəzi nümunələr yazmışam, həmin nümunələrə baxaq. Deməli qeyd etdim bu sözlər əsrallarda vurğusu tapılmaqda çətinlik çəkən sözlər sırasına aidd idi. Mən onları bir araya topladım. E, bu gün sizlərlə paylaşacağam. Deməli baxırıq e, birinci sözümüzə, dramaturgiya sözünə. E, bu sözdə çox zaman vurğunu yanlışlıqla 3-cü hecanın üzərinə salırlar. Yəni dramaturgiya bu hecanın üzərinə salırlar və bu da təbii ki vurğunun tapılmasında yanlışlıq törədə bilər. Bu sözdə bu sözdə vurğu 3-cü hecaya yox, g hezasına. Yəni 4-cü hecanın üzərinə düşəcək. Ümumiyyətlə bununla bağlı qayda var idi ki, gi ya i hissəcikləri olan sözlərdə vurğu həmin hissəciklərdən həmen əvvəlki hecanın üzərinə düşür. Amma bu söz istisnalı təşkil edərək vurğunu gi hissəsinin, gi heçasının üzərinə salır. Yəni bu sözdə vurğu 3-cü hecada yox, 4-cü hecada, gi heçasında olacaq. Sonra baxırıq e kafe dra sözünə. Bu sözdə də çox zaman vurğunu ikinci hecəyə salırlar, kafe dra kimi. Amma bu yanlışdır. Kafe dra sözündə vurğu birinci hecanın üzərinə düşəcək. Sonra elipsiz sözü. Elipsiz sözündə də vurğunu çox vaxt ikinci hecəyə salıb elipsiz formasında deyirlər, yəni o formada deyilir yanlışlıqla. Amma bu da təbii ki olmaz. Elips sözündə vurğu birinci heca üzərində olacaq. Elips. Sonra digər sözlərimizə baxırıq. Defiz sözü. Defiz sözündə də vurğunu bəzən yanlışlıqla birinci hecanın üzərinə salırlar. Amma bu sözdə də təbii ki vurğu birinci hecada deyil, ikinci hecanın üzərində olacaq. Defiz formasında tələffüz olunacaq. Sonra ss sözü. Ss sözündə də vurğunu ss şəklində deyirlər çox zaman, amma təbii ki, bunda vurğunu qoyaq. E, bu qoyuluş tərzidir. Yəni birinci hissədəki, birinci yazdakı ss formasında deyişi düzgün alınmayacaq. Vurğu ss sözündə ikinci hecanın üzərinə düşəcək. Ss formasında tələffüz olunacaq. Sonra monoloq sözündə Monoloq sözündə vurğu çox zaman monoloq kimi deyilir və deyilir ki, elə ikinci hecanın üzərində olar. E, amma təbii ki, bu da yanlış olacaq. Monoloq sözündə vurğu üçüncü hecanın üzərində olacaq. Yəni bu hecada olacaq və düzgün forması monoloq şəklində tələffüz olacaq. Sonra digər e, sözlərə baxaq. Baxırıq atlas, atlas sözləri. Sonra servis, servis sözləri. E, bu sözlərdə çox zaman vurğunun müəyyən edilməsi problemlər yaradır. E, deməli, bu sözlərdə atlas sözündə son z ilə bitdikdə vurğu hara düşür? Atlas sonu s ilə bitdikdə vurğu hara düşür? Deməli, baxırıq. Son z ilə bitdikdə atlas sözü ipək parça anlamına ifadə edir. Və bu zaman Həmin sözdə vurğu ikinci hecanın üzərində olur. Yəni düzgün vurğusunun qoyulışı qaydası ikinci hecadır. Atlas olduqda, yəni xəritə toplusu anlamını ifadə etdiyi də isə, vurğu birinci hecanın üzərində olacaq. Bu sözdə də vurğunun gəliş qaydası formada olacaq. Sonra keçirik digər servis və servis sözlərinə. Servis sözündə vurğu harada olur? Servis sözündə yenə vurğu ikinci heca üzərində olacaq. Servis e, qab, ləvazimat anlamını bildirir və bu anlamı verdikdə son hərfi ilə bitdikdə vurğu ikinci hecada olur. Servis e, xidmət anlamını bildirdiyə isə vurğu e, birinci hecanın üzərində olacaq. Ümumiyyətlə bu sözlərdə belə yadda saxlamaq olar ki, Sonu s-larla bitənlərdə vurğu birinci heca üzərində olacaq. Sonu z-larla bitənlərdə isə vurğu ikinci hecaların üzərində olacaq. Sonra baxırıq e, monastır sözünə. Monastır sözündə çox vaxt e, vurğunu ikinci hecaya yanlışlıqla salırlar. Amma bu vurğuluğun dilş qaydasıdır. Düzgün deyil. Monastır sözündə vurğu üçüncü hecanın, yəni sonuncu hecanın üzərinə düşəcək. Beləliklə vurğu bəhsinin izahı yekunlaşdı. Növbəti izahlarda görüşənədək.